Bir müddət əvvəl Çindən Azərbaycana gətirilərək ölkədə təsərrüfatlara paylanılan barama qurdunun bir neçə gündən sonra fermerlərdən məhsul formasında yığımına başlanılacaq. Goranboy rayonunda bəslənilən barama qurdları da son mərhələdə baxımdadılar. Goranboyda baramaçılıq ənənəsini yaşatmaq üçün bu il rayona 1900 qram olmaqla 100 qutuda barama qurdu toxumu gətirilib və bu yöndə ixtisaslı olan 29 inzibati ərazi üzrə 35 təsərrüfata paylanılıb. Yerli baramadan fərqli olaraq 28-30 gün ərzində yetişərək pup toxuma mərhələsinə qədəm qoyan, ipək qurdu kimi tanınan tırtıl bir neçə gündən sonra yığılaraq tədarükçülərə təhvil veriləcək. Şəki İpək kombinatı ilə bağlanılan müqaviləyə əsasən, keyfiyyətli barama puplarının kiloqramı fermerlərdən 4 manat alınacaq. Valla 65-70 versə, yenə məni qane edir, yəni belə bir şəraitdə baxmışamsa, yəni məni qane eləyər yəqin ki. Amma mən də istəyərdim ki, yəni çox da götürüm, çox əldə eləyim. Fermerlər bu sahəyə diqqətin artırılmasının tərəfdarıdır. Belə olan halda rayon fermerləri baramaçılığın inkişafına öz töhfələrini verməyə hazır olduqlarını bildirirlər. Baramaçılıq bizdə demək olar ki, neçə illərdir ki, istifadə olunmurdu. Bu il axır ki, bu baramaçılığı gətirib bizə istifadə etməyə imkan yaratdılar. Biz baramaçılığı haradasa 40 günə yaxındır ki, götürmüşük. Artıq Allaha şükür, yəni toxunuşlar var, görüntülərdə hamısı görsənir. Yəqin ki, bir iki günə qədər də əldə etdiyimiz məhsulu biz Şəki kombinatına, ipəkçilik kombinatına təhvil verəcəyik. Qaldırılan məsələlərə Goranboy rayon kənd təsərrüfatı idarəsindən də münasibət öyrəndik. Barama üçün 4 manat, dövlət tərəfindən isə hər kiloqram barama üçün 5 manat subsidiya verilməsi nəzərdə tutulmuşdur. Bunun üçün həmin 35 nəfər qeyd edilmiş Çümçünün Şəkipək kombinatı müqaviləsi bağlanılmış, bütün bank, agrokredit hesabları və bank hesabları hamısı öz əksini tapıb Şəkipək kombinatı verilmişdir. Bizim rayon ərazisində, Fahralı kəndində 35 hektarlıq tut bağı var, ondan 28 hektarı məhsul verəndir. Oradan bölgə əsasında baramaya baxan kümçülərə bölgə ilə vermişik hektarlar üzrə. Hazırda təsərrüfatlarda baxılan barama qurdları həm məhsuldarlığı, həm də yetişkənliyi və böyüklüyü ilə yerli sortlardan fərqlənir. Xəyalə Mürsəl, Xaliq Qurbanlı, Ceyhun Elbrusoğlu, Goranboy.